Ermənistanın paytaxtı Yerevanın Yerablur hərbi pansiyonunda bugün hükümet tərəfindən keçirilən matəm yürüyüşündə toqquşmalar baş verib. Kütləvi davanın Ermənistanın baş naziri Nikol Paşinyanın tərəfdarları ilə pansiyona baş çəkən vətəndaşlar arasında baş verdiyi bildirilir. Toqquşma iştirakçıları arasında Nikol Paşinyanın müşaviri Robert Qugasyanın da yer aldığı əks olunub. Qeyd edək ki, bugün Yerablurda Qarabağ müharibəsi iştirakçıları və müharibədə həlak olanları yaxınları toplaşıb. Onlar bildiriblər ki, Paşinyanın Yerablura daxil olmasına imkan verməyəcəklər. Narazılar başnaziri Satqın Paşinyan şüarları ilə qarşılayıblar. Bu zaman narazılarla başnazirin tərəfdarları arasında toqquşmalar baş verib. Polis əməkdaşları müharibə iştirakçılarını, ölən hərbicilərin yaxınlarını və Paşinyana qarşı etiraz edən başqa vətəndaşları sıxışdırıblar. İlkin Əsənli, Baku TV.